Əslində, bilirsiniz, Ermənistan ərazisi geostrateji rəqabət meydançasıdır bugün hazırda Cənubi Qafqazda. Həm kollektiv Qərb, Amerika Birləşmiş Ştatları müdaxilə etməklə Cənubi Qafqazın gələcək geostrateji arxitekturasında söz sahibi olmağa çalışır. Həm də Rusiya öz ənənəvi forpostunu əlindən buraxmağa çalışmır. Ona görə də məqsəd aydındır. Nə üçün Qərb bura müdaxilə edir, nə üçün məsələ ondadır ki, Rusiya bura müdaxilə edir və s. Rusiyadakı bəzi güc mərkəzləri bura müdaxilə edir. Ancaq məsələnin mahiyyəti bilirsiniz məli? Pis olan odur ki, kollektiv Qərbin də Rusiyadakı bəzi imperialist mərkəzlərin də Ermənistan-Azərbaycan münaqişəsində və onun davamlı olmasına münasibəti eynidir. Heç bir mərkəz istəmir ki, demək, Ermənistan-Azərbaycan münasibətləri yaxşılaşsın. Mütləq hardasa bir çalışırlar ki, bir münaqişə ocağı qalsın ki, ondan istifadə edərək həm Azərbaycana, həm Ermənistana nəzarət etmək mümkün olsun. Bu məsələnin mahiyyəti bundan ibarətdir.